Cenevre görüşü, New York görüşü, Hikmet Hacıyev ile Qriqoryan arasında görüşün nəticələri ümumi təhlil edilib və sülh müqaviləsinin mətninin hazırlanmasına dair işlərin davamı xüsusi vurğulanıb. Gözləntilər var ki, görüşlər daha da intensivləşdirilir. Belə olan halda artıq bu son telefon danışığı da ona işarə edirmi ki, oktyabrın ortasında olacaq görüşdə artıq sülh müqaviləsinə müəyyən qədər belə desək, konkretləşdirilmə var. Çox sağ olun dəvətə görə. Əvvəl onu qeyd edeyim ki, bu dəqiqə böyük sülhdən danışmaq yersizdir. Danışıqlar gedir, hər bir münaqişənin arxası, nəticəsi masa arxasında dialogdan keçir. Amma bugünün reallığını nəzərə alaq. Bildiyiniz kimi ateşkəs, Ermənistan-Azərbaycan münaqişəsinin ateşkəsi 10 noyabr sazişi imzalanan qüvvəyə mindi. Faktiki olaraq münaqişə de facto öz həllini tapdı. 10 noyabr sazişində Ermənistan özlərinə öhdəlik götürdü. Həmən öhdəlik sülhə aparan bir yol idi. Gəlin baxaq, bugün Ermənistan həmən özlərinə götürdüyü öhdəliyi yerinə yetirirmi? Təəssüflər olsun ki, Ermənistan bugün öz öhdəliyi üzərinə götürdüyü öhdəliyi yerinə yetirmir. Amma bugün biz böyük sülhdən danışmaq istəyirik. Gəlin baxaq, bugün sülh sazişi imzalansa belə, 10 noyabr sazişi müddələr icra olunmuyorsa, bu sülh sazişi yenidən konfliktlərdən üzləşə bilər. Faktik budur ki, Ermənistan hal-hazırda da sərhəddə atəşkəsi pozur, istər Qarabağ bölgəsində, istərsə də Şərq bölgəsində. Yəni, bu, o deməyə əsas verir ki, Ermənistan heç cürə sülhə getmək istəmir. Ancaq sülhə məcbur etmə əməliyyatları mövcuddur. Əgər Ermənistan öz üzərinə götürdüyü öhdəliyi yerinə yetirmirsə, böyük dövlətlərdə aparılan müzakirələrin nəticəsini qiymətləndirmirsə, təbii ki, Azərbaycan da onu məcbur etmə əməliyyatları həyata keçirə bilər. Bizim haqqımız var. Mən istəyirəm bunu bir balaca qeyd edeyim. Aha, buyurun. Bildiyiniz kimi Ermənistan işğalçılığı barəsində BMT-nin 4 qətnaməsi var. Yəni Ermənistan işğalçı dövlət kimi tanınır. Bundan başqa Ermənistan öz üzərinə öhdəlik götürüb. 10 noyabr sazişi. Digər tərəfdən Azərbaycan özünü müdafiə etmə haqqı var. Bu dediyim misallar onu göstərir ki, Azərbaycan hər vəzlə özünü müdafiə etmək üçün mütləq sülhə məcbur əməliyyatını həyata keçirəcək əks təqdirdə. Bundan başqa biz özümüzü müdafiə etmək üçün bir müdafiə səhhəti deyilən bir təcrübə var. Biz özümüzü müdafiə səhhəti də yaratmalıyıq. Bu da beynəlxalq təcrübədə var. Misal qeyd etmək istəyirəm, 30 il idi Ermənistan Azərbaycan ərazisini işğal edilmiş. Adını nə qoymuşdu? Biz Xankəndində olan erməniləri qorumaq üçün bufer zonası, təhlükəsiz zolağı yaratmışıq deyirdi. Bundan başqa İsrail-Fələstin münaqişəsində İsrail tərəfi olan yüksəklikləri bufer zonası kimi təqdim eləyir. Yəni təhlükəsiz zolağı. Suriyada təhlükəsiz zolağı deyilən bir zolaq var. Yəni Azərbaycan da öz təhlükəsizliyini qorumaq üçün mütləq bu təhlükəsiz zolağını yaratmalıdır. Sual meydana gəlir. Bu təhlükəsiz zolağı hansı bölgədə olacaq? Mən xatırlatmaq istəyirəm. Azərbaycan öz müstəqilliyini bəyan edəndə qeyd eləmiş ki, Azərbaycan Respublikası 1918-20-ci ildə Xalq Cümhuriyyətinin varisidir. Azərbaycan 18-ci ildə Azərbaycan 114 bin kvadrat kilometr ərazisi var idi. İndi isə Ermənistan faktiki olaraq bizim bu ərazimizi işğal edir. Biz tarixi torpaqlarımızda bu bufer zonası yaratma haqqımız var. Bu baxımdan hesab edirəm, əgər Ermənistan böyük sülhə razılıq verməyəcəksə, onda biz məcburuq ki, biz onları sülhə məcbur əməliyyatları ilə masa arxasında otuzduraq. O ki, qaldı beynəlxalq təşkilatların, xüsusilə də Qərbin və Birləşmiş Ştatların canfaşanlığı. Mən hesab edirəm ki, Birləşmiş Ştatlarla Avropa Birliyinin, Qərbin mövqeyi eyni platforma, onlar eyni platformadan çıxış edirlər və yenidən bu münaqişəni beynəlxalq müstəviyə qaldırmaq istəyirlər. Çünki beynəlxalq müstəviyə qaldıqca Ermənistan çalışır ki, Dağlıq Qarabağdakı o erməniləri tərəf kimi ortaya qoysunlar. Bu isə bizim üçün məqbul olunmaz bir faktdır. Çünki Azərbaycan tərəfi həmişə bəyan edir ki, bizim tərəfi müqabilimiz Ermənistandır. Artıq bizim üçün Qarabağ problemi yoxdur. Azad müəllim, burada əsas problemlərdən biri də delimitasiya məsələsidir. Hansı ki, bəlkə də delimitasiya, demarkasiya işlərinə başlanılsaydı indiyə qədər, bəlkə də Ermənistanın təxribatları olmazdı və ya cəhd eləsəydilər belə, heç bir bəhanə gətirə bilməzdilər bununla bağlı. İndi də delimitasiya ilə bağlı işçi qrupun görüşlərinin noyabrda yox, oktyabra çəkilməsi ilə bağlı Azərbaycan tərəfinin bir təşəbbüsü oldu. Çox güman ki, reallaşacaq. İndi əsas məqsədimiz bizim əsas məqsədimiz
bu prosesleri daha da sürətləndirməkdir sırf delimitasiya ilə bağlı, yoxsa birbaşa sülh sazişi ilə bağlıdır məsələn? İstənilən halda əgər sərhədlərin müəyyən edilməsi və dəqiqləşdirilməsi yoxdursa, onda hansı sülhdən söhbət gedir? İstənilən halda birinci ərazi müəyyən olunmalıdır. Ərazi bütövlüyü tanınmalıdır. Tanınmalı, istənilən halda. Biz hansı xəritəni ortaya qoyuruq? Biz 18-ci ildə deyilən xəritə var. Bayaq dedim, 18-ci ildə Azərbaycanın 114 min kvadrat kilometr ərazisi olub. Hətta xatırlatmaq istəyirəm, Rusiya prezidenti 20-ci ilin xəritəsi dedi, Rusiyanın baş qərargahında var. Azərbaycan tərəfi də bu xəritələri təqdim edib ortaya ki, biz hansı xəritələr üzərində işləmək istəyirik. Fatih ki, istənilən halda böyük sülh aparan yol, dediyim kimi, 10 noyabr sazişi müddaları icrasında keçir. Onun da biri sərhədlərin müəyyən edilməsi və dəqiqləşdirilməsi. Xatırlatmaq istəyirəm, Ermənistanın baş naziri Rusiya müraciət eləmiş ki, Ermənistan Azərbaycan sərhədini Rusiya qoşulları qorusun. Onda Rusiya tərəfinin təklifi olmuşdu ki, siz əvvəl öz sərhədinizi müəyyən eləyin ki, görək sərhədə haradadır, sonra biz gələk orayı qoruyaq. Bu baxımdan istənilən halda birinci addım olaraq sərhədlərin müəyyən edilməsidir ki, bu dəqiqləşdirilsin, ondan sonra qarşılıqlı sülhün əldə olunması barəsində danışılır gəlsin. Azad bəy, siz qeyd etdiniz, sülh müqaviləsindən əvvəl sərhəd müəyyənləşməlidir, müddəalar həll olunmalıdır bəyanata. Bəyanatda qanunsuz erməni birləşmələrinin Qarabağdan çıxarılması da yer almışdı. Zəngəzur dəhlizi məsələsi var. Zəngəzur dəhlizi var və itkin düşən hərbiçilərimizin aqibəti ilə bağlı məlumatların verilməsi. Onda biz növbəti görüşlərdə sülh müqaviləsinə dair bir şey görməsək də ən azı bu müddəaların icrasına dair konkret bir qərar görəcəyik belə çıxır onda. Hesab eləyirəm ki, Ermənistan-Azərbaycan münaqişəsinin aparan yol 10 noyabr sazişinin dediyim sadaladığımız müddəaların həyata keçirilməsidir. Bu həm Ermənistan üçün, həm də regionun inkişafı üçün vacibdir. Xatırlatmaq istəyirəm ki, 10 noyabr sazişinin imzalananda bütün oradakı müddəalar Azərbaycan maraqlarına uyğun gəlir. Və bu saziş məhz Rusiyanın iradəsi ilə olmuşub. Belə olan təqdirdə hər dəfə də Rusiya bu sazişin ortaya qoyur ki, icrası həyata keçirilsin. İstənilən halda bu müddəalar həyata keçirilməlidir. Əgər bu müddəalar həyata keçirilməsə, sülhün əldə olması real görünmür. Çünki, bəxt dedik ki, sərhədlər müəyyən edildikdən sonra Azərbaycan, Ermənistan, Ermənistan da Azərbaycan ərazi bütövlüyünü tanımalı. Əgər bu sərhədlər müəyyən olursa, hansı ərazidən söhbət gedə bilər? İkinci, Ermənistan üzərinə öhdəlik götürür ki, Zəngəzur dəhlizi verilməlidir. Bu artıq dövlətlər arasında bir öhdəlikdir. Əgər bu verilməyəcəksə, məcburuq biz onu zordan əldə edəyək. Bundan başqa, təbii ki, Azərbaycan tərəfi öz üzərinə düşdüyü öhdəliyi yerinə yetirir humanitar bir məsələyə görə, yəni Azərbaycan ərazisində olan əsirləri təqdim edir. Amma Ermənistan tərəfi öz üzərinə düşən öhdəliyi yerinə yetirir. Biz istənilən halda bunu şərt kimi ortaya qoymalıyıq. Təbii, sülhün əldə olunması həm Azərbaycan, həm də Ermənistan üçün vacib məsələdir. Çünki Ermənistanın tərəqqisi bu sülhdən keçir. Amma təəssüflər olsun ki, bugün Ermənistan cəmiyyətində bir parçalanma var. Artıq hakimiyyətdə olan Paşinyan hökumətinə müxalif olan insanlar Ermənistanı məğlub tərəf kimi qəbul edir və bu məsələdə günahkar kimi Paşinyan hakimiyyətini görür. Ona görə Paşinyanın bu sülhə getməsini bir xayanlıq kimi, yəni dövlətə xayanət kimi qiymətlədir. Ona görə cəmiyyətdə bir parçalanma var. Bu parçalanmanın da səbəbi də var. Çünki Ermənistan cəmiyyətində iki böyük qütbü lobbilər arasında bir savaş başlayıb. Yəni, ermənilərin Amerika lobbisində, ermənilərin Rusiya lobbisi arasında bir savaşdır. Bu da cəmiyyətin parçalanmasına gətirir çıxarır. Dolayısıyla olaraq bu bizim də maraqlarımıza uyğun gəlir. Çünki hakimiyyətdə, Ermənistan hakimiyyətində, belə deyək də, birliyin olmaması bizim əlimizə tutarlı argumentlər verir. Azad bəy, bir məsələ də maraqlıdır. Cenevrə görüşü, Brüssel görüşünün təyinatlarına uyğun olaraq həyata keçirilib. Amma maraqlıdır ki, ötən günlərdə Blinkenlə bu görüşün dəyərləndirilməsi aparıldı. Yəni, Birləşmiş Ştatlar yenidən öz siyasi rolunu bərpa etməyə çalışır. Vasitəçiliyə davam edir. Bəs sizcə, Birləşmiş Ştatların yenidən vasitəçilik təşəbbüsünü ələ alması Cenevrə görüşündən sonra nə deməyə əsas verir? Əvvəla onu görəm ki, Avropa Birliyi defakto Birləşmiş Ştatların bir ştatıdır. Amerikadan hansı bir hava gəlirsə, Avropa onu oynayır. Faktiki olaraq, istər dünya siyasətində, istər regional siyasətlərdə, Amerika ilə Avropa Birliyi mövqeyə yenidir. Bugün artıq təşəbbüsü Amerika tərəfi öz əlinə almaq istəyir. Artıq, əvvəla onu bu suala cavab verməzdən əvvəl, mən bir balaca geniş bir fikir bildirmək istəyirəm. Dünyanın yenidən format olması gedir, prosesi gedir. Bu formatlaşma isə, Amerika tərəfi bölgələrdə qaynar ocaqlar yaratmaqdan həyata keçir. Baxın, Ukrayna konflikti, Ermənistan-Azərbaycan münaqişənin qızışdırılması,
Türkiye-Yunanistan gerginin yaratılması, Çin-Tayvan gerginin yaratma. Yani dünyada bir haos yarat ve dünyanın yeniden formatlaşma prosesi gidi. Tabii ki Amerika öz imperatorunu korumak için dünyanın bütün bölgelerinde bu problemlerin halinde canfaşanlık etmesi ve o cümleden de Azerbaycan'da. Fikir verirsiniz mi ki 12'si 13'ü sərhədlərdə ateşkəsin pozulması ve təxribatın baş verdikten sonra Birleşmiş Ştatlar ve Qərb bölgədə siyasi fəaliyyətini aktivləşdirdi. Yani sifariş nəticəsində, yani bu təxribat məhz sifariş idi ki, bu bölgədə böyük dövlətlər, xüsusilə də Birleşmiş Ştatlar fəallığını genişləndirsin. Azad müəllim, adətən Brüsseldə görüş olanda, növbəti görüş Moskvada olurdu, Soçi'da olurdu. Sonra nə bilim, Cenevrədə görüş olanda növbəti görüş yenə də Rusiyanın hər hansısa bir şəhərində olurdu. Bu dəfə Brüssel görüşü ardınca Cenevrə görüşü. Moskva sanki biraz nisbətən sakitlik nümayiş etdirir. Demək siz oyundan kənarda saxlanmış. Necə istəyirsiniz? Başa düşün. Bax, sizə bir şey deyim də, 10 noyabr sazişinin təşəbbüskarı kim idi? Rusiya. Rusiya istemeyecek ki, bu ateşkəsdən sonra bölgede siyasi fəallığı Birleşmiş Ştatlar ve Qərb özlərinə götürsün. Fatih regiona təsir, gəlin analiz edək. Cənubi Qafqazda Rusiyanın təsir rıçaqları daha çox diyorsa Birleşmiş Ştatları. Məntiqdən Rusiyanın. Bəli. Təbii ki, sadəcə hələlik Rusiya seyirçi mövqe nümayiş elətdirir. Yəni görək ki, bu Amerikanın, Brüsselin, Qərbin oyunlarının axırın olacaq. Amma yekun nəticə olaraq, hesab edirəm ki, nəticə olaraq Rusiya özlərini götürəcək, böyük sülhün əldə olunmasını. Amma Vəfa, sən də xatırlayırsan, Cenevrədə görüş planlaşdırılanda Rusiya mövqe bildirmişdi və maraqlı olduğunu və dəstəklədiyini bildirmişdi Cenevrədə olan görüşü. Sülhə atılacaq hər hansı bir addımın Kreml tərəfindən dəstəkləndiyi bildirilmişdi. Bu yerdə mən Kremldən danışıqsa, Kremldən gələn son dərəcə çox müəmmalı bir açıqlama var, onu diqqətə çatdırmaq istəyirəm. Bildirilir ki, Qərb İrəvanı silahlandırır. Kreml əslində bir növ səssizliyini sakitcə də olsa, belə deyək, pozdu. Deyir, Qərb İrəvanı silahlandırır, savaş başlatmaq istəyir. Yəni, Rusiyalı ekspertlərin dili ilə bu mediada, Rusiya mediasında yayılır. Sizcə, Rusiyalı ekspertlərin dili ilə yaradılan bu, belə deyək, mənzərə bizi hara gətirib çıxardacaq bəs bu regiona dair sülhün bərqərar olmasında Rusiya, Birləşmiş Ştatlar, Qərb qarşı durmasında? Əvvəla onu qeyd edim ki, Paşinyan Birləşmiş Ştatların kadrıdır. Yəni, istənilən halda Birləşmiş Ştatlarına təlimat gəlirsə, Paşinyan ona uyğun davranır. 44 günlük müharibə Cənubi Qafqazda Amerikanın planlarını pozdu. Bu, həm Paşinyan hakimiyyətə gətirildi, həm Ermənistan üzərindən Amerika Cənubi Qafqazda fəallığını artırmaq istəyirdi. Amma 44 günlük müharibə Paşinyan hakimiyyət böyük bir zərbə vardı. Onun hakimiyyətini bir laxlatdı. Bir an qalmışdı hakimiyyətdən uzaqlaşdırılmasına və yenidən hakimiyyətə gətirildi, güclənildi. Və təbiidir ki, Rusiyanın Cənubi Qafqazda siyasi fəallığını, nüfuzunu zəiflətmək üçün Paşinyan üzərindən Amerika müəyyən addımlar atmaq planında, strategiyası var. İkinci, Paşinyan hakimiyyətində Amerikanın nüfuzu güclənərsə, təbii ki, Ermənistan üzərindən İran müdaxilə məsələsi gündəmə gələr. Yəni, bu regionda Amerika öz nüfuzunu gücləndirmək üçün Paşinyan hakimiyyəti vasitəsilə bunu həyata keçirmək istəyir. Xatırlatmaq istəyirəm, Ermənistanda 2000-dən artıq Amerikanın diplomatik korpusu fəaliyyət göstərir. Onun da yarısı mərkəzi kəşfiyyət dairəsində xidmət edən şəxslərdir. Belə sual meydana çıxır. Bu boyda bir kontingentin Ermənistanda fəaliyyəti nəyə hesablanılır? Təbiidir ki, regionu öz təsirində saxlamağa hesablanılır. O ki, qaldı dediyiniz kimi politologların fikrinə, bəli, Ermənistan bugün Amerikadan böyük dəstək almaqdadır. Xatırlatmaq istəyirəm, Ermənistan rəsmilərinin Mərkəzi Kəşfiyyat İdarəsində rəsmi görüşləri olmuşdu. Bu görüşlər nəyə hesablanır? Təbii ki, regionda stabilliyi pozmağa. Çünki regionda stabillik pozulduqca, Ermənistan-Azərbaycan münaqişə təzədən alovlandıqca, Amerika burada öz nüfuzunu gücləndirmək. Çünki bütün bölgələrdə Amerika əvvəl xaos yaradır, sonra özü həmən bölgənin öz təsirinə salmaq üçün siyasi fəaliyyətini burada nüfuzunu qaldırmaqda əsas marağı nədən ibarətdir? Təbii ki, Ermənistan bir vasitədir burada, amma Amerika regionda əsasən nəyə nail olmaq istəyir? Burada məsələ İrandır, yoxsa Rusiyadır? Hər ki, bugün Amerikanın əsas hədəfi Rusiyadır.
Rusiyanı təhləmək istəyir. Çünki Rusiyanın Avropa ilə əlaqəsi kəsildiyinə görə Rusiyanın Cənubi Qafqaza xüsusi marağı var. O da nəyə görə? Həm İran, həm Türkiyə faktoru gündəmə gəlir. Çünki Rusiya öz gələcək siyasi kursunu bu bölgə üzrə həyata keçirmək istəyir. Amerika isə bu Cənubi Qafqazı öz təsirinə salmaqla Rusiyanı bir növ təhləmək istəyir. Növbəti əgər Cənubi Qafqaz tam Amerikanın nəzarətinə keçərsə, onda yenidən Orta Asiya Amerika belə növbə salacaq.